Salam, hər vaxtınız xeyir. Biz bugün Demdov istəyən 442-ci linkdən həllinə baxarıq. Baxacağımız limit çox sadə bir limitdir. Nömrə 442 limit x yaxınlaşır 16-ya. Surətdə 4-cü dərəcədən kök altda x minus 2, məxərdə isə kök altda x minus 4 bərabər. Verilmiş bu limiti həll eləmək üçün x 16-ya yaxınlaşdığı üçün surət və məxərdə biz x-in yerində 16 nəzərə alsaq, görürük ki, surətin qiyməti 0, məxərdin qiyməti 0-a bərabər olur. 0 bölü 0 halında biz bilirik ki, qeyri-müəyyəndir. Bundan əlavə bizim qeyri-müəyyən hallarımız sonsuzluq bölünsün sonsuzluq, sonsuzluq çıxılsın sonsuzluq, sonsuzluq üzərində 0, 1 üzərində sonsuzluq, 0 vurulsun sonsuzluq və s. kimi hallar baxarsa, bilirik ki, bunlar nədir? Qeyri-müəyyən hallardır. İndi bizə verilmiş bu limiti həll eləmək üçün biz bu limiti qeyri-müəyyənlik hallarına azad edərik. Ona görə yazarıq. Limit x yaxınlaşır 16-ya. Surətdə yazarıq 4-cü dərəcədə kök altda x minus 2. Məxrəbi isə yazarıq 4-cü dərəcədən kök altda x-in kvadratı minus 2-nin kvadratı şəklində. Bu da bərabərdir. Limit x yaxınlaşır 16-ya. Surətdə yazaram 4-cü dərəcədən kök altda x minus 2. Məxrədi isə a kvadrat minus b kvadrat bərabərdir. A minus b vurulsun, a plus b düsturu tətbiq eləməklə yazaram. 4-cü dərəcədən kök altda x minus 2 vurulsun. 4-cü dərəcədən kök altda x plus 2 şəklində. Bu da bərabərdir. Biz görürük ki, surət və məxrəcdə 4-cü dərəcədən kök altda x minus 2 yarandı. Biz bunu dərəcələri ixtisar edərik. Bundan da qeyri-müəyyənlik halımız yox olar. Bundan sonra x-in yerində 16 yazmaqla limitimizin qiymətini hesablayarıq. Bərabərdir. Limit x yaxınlaşır 16-ya. Surətdə qaldı 1, məxrəcdə isə qaldı 4-cü dərəcədən kök altda x plus 2. Bu da bərabərdir. Limit x yaxınlaşır 16-ya. 1 bölünsün, x-in yerində 16 nəzərə alsaq, olan 4-cü dərəcədən kök altda 16 plus 2. Bu da bərabərdir. 4-cü dərəcədən kök altda 16-dan 2 çıxacaq. 2 plus 2 eləyəcək məxrəcdə 4. Surətdə isə olacaq 1. Deməli, bizə verilmiş bu limitin cavabı sonda 4-də 1-ə bərabər olacaq.